Musiqiyle nefes alalım. Sen parmaklarını hiç o kadar tərpənmir o sürətlə. Parmağı görünmürdü. Hakikaten. Mən sən bir şey deyim. Yani mən qarmoni getmişim demək 5 il. Yani qarmoni gedən piyanonu onsuz da çala bilmirlər çox vaxt. Miniatür Kitab Muzeyində tanınmış şair Nurəngiz Günün 80 illik yubileyi münasibətilə yeni çap olunmuş 80 yaşın 80 anı miniatür kitabının təqdimat mərasimi keçirilib. Miniatür kitab 2018-ci ildə 100 nüsxə tirajla çapdan çıxıb, ölçüsü də 75-60 mm olan kitab 268 səhifədən ibarətdir. 80 şeirin yer aldığı nəşrə 80 ədəd rəngli və ağqara fotoşəkil daxil edilib. Çıxışlarda ədəbiyyata Tanrı povesti ilə gələn Nurəngiz Gün istedadlı şair, publisist və gözəl insan kimi xarakterizə edilib. Sonda şairənin qızı Jali Əliyeva tədbirin təşkilatçılarına və iştirakçılarına təşəkkürünü bildirib. Biz bu kitabı tərtib edərkən düşündük ki, Nurəngiz xanımın keçdiyi ömür yoluna 80 anlıq şəkillərlə bir nəzər salaq, eyni zamanda onun böyük poeziyasının bitməz tükənməz şeiriyyətindən 80 nümunəni bir daha oxucuların diqqətinə çatdıraq. İnanırıq ki, nə qədər Azərbaycan ədəbiyyatı var, Azərbaycan poeziyası var, Nurəngiz Gün və onun kimi böyük ədiblərimizin, böyük yazarlarımızın, şairlərimizin adı əbədi olaraq Azərbaycan ədəbiyyatı tarixində yaşayacaqdır.